Dostlar, salam, hər bir bizi salamlayıram. Bu video hələ ki heç bir maşının üzərində dayanmadığım bir video olacaq. Çünki özüm də tam olaraq, belə deyim, hansı maşının üzərində dayanmağım haqqında qəti fikrim yoxdur. Amma qısaca olaraq deyim ki, yəni əgər siz taksidə sürüləcək maşınınızı yeniləmək istəyirsinizsə, hansı maşın aldığınızdan asılı olmayaraq onların texniki qulluğunu vaxtı-vaxtında eləyin. Bilin ki, aldığınız maşın Prius deyil. Yəni, Prius qədər tam olaraq daş döyən deyil. Okey, filter almışsınız, Toyota-dır, razıyam sizinlə. Çox gözəl, yaxşıdır. Amma ki, bilin ki, bu perikitqadır. Bu perikitqadsa, və yaxud da ki, misal üçün, alırsınız Aguanı, məsəl üçün. Hansı ki, VIT-dən kopya Prius C-yə oxşayır. Yəni, baxın ki, vaxtı-vaxtında onun ABS-inin jıtqısını dəyişin, vaxtı-vaxtında antifrizini dəyişin, vaxtı-vaxtında yağını dəyişin, yağına fikir verin. Hər bir detalına, belə deyim, çalışın maksimum dərəcədə. Bir kitqa alırsınızsa, xəçəbə-xəçəbə ən azından çalışın ki, yığılması normal olsun. Ola bilər, gəlib sizə, artıq siz belə almışsınız, ucuzdur, belə deyim, yığılma ilə almışsınız, hansı ki, provodlara, yəni, naqillərinə elə də çox önəmli fikir verməyiblər. Siz yenə də alandan sonra imkan varsa yoxlatdırın. İmkan yoxdursa, əlavə avadanlıqlar, ledlər, zatlar, nə bilim, quraşdırmayın, qıza bilər, nə bilim, yay gəlir qabaqda. Yəni, maksimum dərəcədə necə gəlibsizsə maşın, elə də idarə edin. Pulunuz var, əlavə, çox gözəl. Gedin naqillərini istədiyiniz kimi yığdırın, nə bilim. Deyirlər ki, orada deşik olur, deşik bağlatdırmaqdır, filandır. Yəni, maksimum dərəcədə sizə nə eləmək olursa, onu da eləyin ki, tam ideal formada olsun maşınınız. Yəni, bir sözlə çalışın ki, onun əziyyəti sizə düşməsin, necə deyərlər. Maşını almışsınız, çox gözəl, xeyirli olsun. Dəyi, bundan o yana mən heçsə deyə bilmərəm. Amma çalışın ki, o maşın sizi padvayət eləməsin, yolda qoymasın. Yaxşı qulluq eləyin. Bu Prius deyil. Bir dəqiqə. Biraz açar çıxarına qarışılar. Problem yoxdur. Buyur. Sağ ol. Aha. Belə əzlərim. Yəni, maksimum dərəcədə yenə edirəm. Çalışın. Qaldı ki, Cobalt-a. Cobalt-ın, deməli, eyni qaydada, yəni kobolt alırsınız, xeyirli olsun. Daha heç deməyəcək sizə. Sadəcə olaraq misal üçün deyirəm də, qaz deyil, qaz quraşdırılmayıb. Qazda ən çox nə deyirlər? Filtrini demirlər, qardaş, dəyişmək lazımdır vaxtı-vaxtında. Dəyişin vaxtı-vaxtında filtrini. Gözləməyin ki, başın qoysun yerə, gözləməyin ki, motor yağ yesin, gözləməyin ki, nə bilim, salinikləri qurusun, eləsin. Qardaş, vaxtı-vaxtında nə deyiblərsə, onu eləyin. 5 manat, 10 manat əvvəlcədən, misal üçün deyirəm də, ziyan eləməklə, yəni daha doğrusu vaxtından əvvəl ödəniş eləməklə, siz müəyyən şeylərin qarşısını alırsınız. Yenə deyirəm də, yəni bu çörəyi qazanmaq istəyirsinizsə, maşına yaxşı baxın, bir sözlə. Qiymətlər ucuzdur, qardaş, başa düşürük. Nə bilim, belə pis olsun, İndi nəyindənsə kəs, maşınıma yaxşı qulluq elə ki, bu sənə çörək ağacındır, dostlar. Yenə deyirəm, maksimum dərəcədə maşına önəm verin, maşına fikir verin. Qaldı ki, başqa, yenə deyirəm, başqa maşın, inşallah ki, sağlıq olsun. Yeni imkanın varsa, gücün çatırsa, təzə 0 kilometrəş maşına. Hansı maşından söhbət gedir? Misal üçün, şəxsən mənim imkanım olsa bugünkü gün mən taksidə işləsəm götürərəm Çin olsa da amma BYD-nin Kim Plus-unu götürərəm imkanım olsa plug-in hibridlə 120 km gedəni götürərəm 110 km yoxsa 55 km gedəni götürərəm fərqi yoxdur amma ən azından onu götürərəm birincisi bilərəm ki 0 kilometrajdır ikincisi də ki bu BYD-dir Fikirləşərsiniz ki, bu Kitaydı filan ora-bura, inandırım sizi, bəlkə də bunu mən demişəm təkrardır, amma 2009-cu ildə mənim atam BYD maşınını alanda
onda çox adam ona dedi ki, alı Kitay maşın, neyinsən, zapçası yox, bu oyan yox, bu oyan yox. Amma inandırım ki, 400 min kilometr o maşın getmişdi. Nə motor, nə peridok, yox peridok yox, nə karopka açılmamışdı o maşında. O da nəyə görə? Çünki daş döyən idi. Çünki Mitsubishi-nin motoru karopkası idi. Yəni, sözümü nəyə gətirəm? Fikirləşməyin ki, Kitay maşındır. BYD çoxdan bu bazarda var. Adını demiş maşındır, sözünü demiş maşındır. Bataryalarını kimə Citroen deməyəcəm. Yəni, hədsiz dərəcədə sözünü deyən maşındır. İnşallah sağlıq olsun ki, bizim ölkədə də çoxalar. Hətta BYD-nin Sumqayıtda zavodu tikilir. İnşallah ki, daha da genişlənər. Söhbət elektromobil avtobusların istehsal olunan zavodundan gedir ki, yəni Çinin brendini artıq Azərbaycana gətirirlər. İnşallah ki, maşın da istehsal eləyər. O, çox istəyərəm. Belə, əzizlərim, bu videonun davamı olacaq. Bu, hələ belə belə deyim də, ingilisində brainstormingdir, yəni mısli fısluq, hansın ki anidən sizə söz dedim, amma bunun davamı olacaq. Mən sizə tam ətraflı, tam izahlı bir videosunu çəkəcəm bunun ki hər kəsənin öz büdcəsi. Belə bir sponsor təxminən 20 minə yaxın fildirdi. Təxminən deyirəm sizə. 20 minə yaxın fildirdi. 13.900 plus 300 dollar, $14.200 plus 1000 dollar da $15.200 kim plusu almaq olur. Az pul deyil, razıyam. Qoy bir dənə baxım görüm, 15.200 $15.200 təxminən deyirəm sizə, $15.200 vururam 1.7-yə. 25.800 ortada təxminən deyirəm sizə 6.000-in pulu gedir. 6.000 manata görə 6.000 manat az pul deyil, razıyam sizə. Amma bir var 0 kilometraj və plug-in hibrid, hansı ki, yəni o, inanın ki, hibriddən də az benzin sərf eləyəcək də, mən sizə tam əminliklə deyirəm. Plus 0 kilometrajda qardaş, qoydu nə, getdi, getdi. Toyota olmasa da, amma inanın ki, bu da hələ belə maşın deyil. Olur ki, hələlik, dostlar, ümid edirəm ki, video xoşunuza gəldi. Videonu bəyəndinizsə, like etməyi unutmayın. Sizinlə mən yenə Orxan idim. Allah hamının, hamını halır olsun, bol eləsin. Maksimum dərəcədə çalışacağım ki, taksi sürücülərinə nə əlimdən dəstək gəlirsə, nə fikirlərim varsa, nə belə deyim də kampaniyalar varsa yararlanmağa çalışacağım. Sizin də dostlar hansı vızınsa taksi sürücülərinə aid təklifləriniz, xüsusi təklifləriniz, kampaniyalarınız varsa mənə Orxan Babayev 052 Instagram səhifəmə direktə yaza bilərsiniz. İnşallah ki, mən də böyük məmnuniyyətlə onayı paylaşaram. Sağ olun, salamat qalın. İnşallah növbəti videolarda görüşərik.